Türkiye-Azerbaycan münasibetleri ve emektaşlık ilaqeleri bugün her iki ülkenin tählikesizliği ve inkişafı için önemli rol oynuyor. Bu ilaqeler regional proseslere təsiri baxımından da vacib amildir. 44 günlük müharibə zamanı rəsmi Ankara'nın prinsipial ve qəti mövqeyi Bakının gücünə güz qatır, baş verənlərə müdaxilə etməkdə maraqlı olan qüvvələrə Azərbaycanın meydanda tək olmadığı mesajını verirdi. Məhz bu mövqe Azərbaycanın ədalətli qələbəsini şərtləndirən amillərdən birinə çevrildi. İkinci Qarabağ savaşı bizim müştərək, ortaq, şanlı tariximizdir. 30 illik işğala son qoyduq. Və savaşın ilk günündə Sayın Cumhurbaşqanı, qardaşım Rəcəb Tayyip Erdoğan'ın Azərbaycan yalnız deyil, Türkiye Azərbaycanın yanındadır demesi bir çoxları için ciddi mesaj oldu. Ve savaşın son dəqiqəsinə kadar, Şuşa şəhərinə bayrağımız ucalana kadar Türkiye bizim arxamızdaydı, bize arxaydı, dayağıydı ve Azərbaycan xalqı heç vaxt bu qardaşlığı unutmayacak. Bugün post-müharibə dövründə də Türkiyə yeni reallıqların qəbul edilməsində, bölgədə qalıcı sülhün möhkəmlənməsində də mühüm rola sahibdir. 2021-ci ilin 15 iyununda Azərbaycanın Mədəniyyət və Qələbə paytaxtında, Şuşada iki qardaş ölkə arasında imzalanan Şuşa bəyannaməsi onsuz da strateji müttəfiqliyi səviyyəsində olan Türkiyə-Azərbaycan münasibətlərini həm də rəsmi şəkildə bu məzmunda təsdiqləmiş oldu. Keçən il bizim qədim və tarixi şəhərimizdə, Şuşa şəhərində Türkiye-Azerbaycan arasında birgə bəyannamənin imzalanması bizim ilişkilerimizi müttefiklik səviyyəsinə qaldırdı. Biz həm dostuq, həm qardaşıq, həm artıq rəsmən müttefiqik. Və bu siyaset bizə atalarımızdan qalan mirasdır. Atalarımızın vəsiyyətidir və biz bu vəsiyyətə sadiqik. Ankara'nın Cənubi Qafqazlı olma faktoru bir çox dairələr üçün çəkindirici bir məsələdir. Onları qırmızı çizgidir onlar üçün və eyni zamanda öz ambisiyalarını sona qədər yerinə yetirə bilməməkləri üçün əsas vasitələrdən biridir. Ona görə də Azərbaycan-Türkiyə münasibətləri bu möhkəm olmalıdır, bundan sonra da inkişaf etməlidir. İqtisadi əlaqələrdə də son illərdə artan dinamika müşahidə olunur. Azərbaycanda 4000 ədək Türkiyə şirkəti fəaliyyət göstərir. Azərbaycan Türkiyə iqtisadiyyatına 19 milyard, Türkiyə isə Azərbaycan iqtisadiyyatına 13 milyard dollar sərmayə qoyub. Bu vaxta qədər Türkiyə şirkətləri Azərbaycanda 300-dən çox layihədə 16 milyard dollar həcmində iş görüblər. İndiki halda 4 milyarda yaxındırsa ticarət dövriyyəmiz və indi 2030-cu ilə qədər bu 15 milyard dollara çatacaq. Fikir verirsiniz mi? Bu illər ərzində bizim ticarət dövrəmiz 4 dəfə artmalıdır. Açılan bu Rizə, Artvin hava limanı, həmçinin Zəngəzur, Şərqi Zəngəzur dəhlizi də bir tərəf ölkələrimiz arasında iqtisadi inteqrasiyanı daha da genişləndirəcək, daha da möhkəmləndirəcək. Həmçinin ölkələrimizin sıx iqtisadi əlaqələrinə əhəmiyyətli təsir göstərəcəkdir. Bugün Türkiyə dövləti və Türkiyə iş adamları əsasən Azərbaycanın qeyri-neft sektoruna inkişafına çox mühüm təsirlər göstərilir. Nəzərə alsaq ki, düşmənin Xirosimaya çevirdiyi Qarabağın bərpasında da Türkiyə şirkətləri fəal rol oynayır, onda iqtisadi əlaqələr və investisiya göstəricilərində də əhəmiyyətli artımın olacağı aydın məsələdir. Ötən həftə sonu Rize-Artvin hava limanının açılışına Türkiyə prezidentinin Azərbaycan liderini dəvət etməsi də iki ölkənin münasibətlərinin növbəti təzahürüdür. Hüsam Mətləb, ASTV Xəbər.